Hörmətli izləyicilər, Universal Əmlak Agentliyi olaraq yeni bir layihə ilə qarşınızdayıq. 8 son həyətin içində 120 kvadrat ev marşrut yolunun düz üstündədir. Evlə tanış oluruq, həyətlə tanış oluruq inşallah. Həyətlə girən kimi belə bir yer var, görürsünüz hörmətli izləyicilər. Buranı bir gələcəyinə bir obyekt istəsəniz, bir nə bilim, market eləyə bilərsiniz, ya bir nəsə bir obyekt eləyə bilərsiniz hörmətli izləyicilər. Evlə tanış olun, belə geniş bir, belə 6-7 metr belə arası var. Allah keçen ayakta tanış olur. Valla değerinden uzun saklıyor hükümetin. Allah'a göre de değer. Ah değerli geliş sen konuşuyorsun. Sen iyi gelin. İnşallah gelin. Gelin diyorum bak biz de. Gelin. Gel gelin. Bu evin arasıdır evin bak şimdi. Gelin evin arasıyla. 120 kvadrat deyir. Əla bir qalır. Çox sən. Həyətində xeyli abad var. Sənə gəlirsən, mandrodayım. Bir mənə dərsə etmək anaçlarına. Maşallah sənə gəlirsən, mandrodayım. 800 son. Toyuqini kimi də istifadə edə bilərsiniz. Bura toyuq inisidir. Gəl görəm Bura toyuq inisidir. Bilirsiniz necədir? Həyət evidir. İndi elə adam var həyət evini alır ki, sırf toyuq saxlasın, heyvanat saxlasın, başını qatsın da. Burada da belə bir ambar var. Şir verirsiniz. Belə bir ambar var. Əla. Burada da toyuqlar zat qatışır. Yəni kənd həyatında düz yolun qırağındadır, düz yolun qırağındadır. O qırağda yer qeyd elədim. Obyekt tikə bilərsiniz. Həyətin qırağında market, nə bilim, marşrut düz qapısından keçir, asfaltın yanı. Yəni burada torpağın qiyməti onun 2000 civarında dəyişir. Hörmətli İnşallah gedək. Bir dəfə buradan geniş miqyasda götür bağı. Geniş miqyasda götür. Yəni burada yayda əla bir variant olur, hörmətli izləyicilər. İnşallah keçirik evlə tanış olmağa. Hörmətli izləyicilər, bir şey yadımdan çıxmışdı, onu da qeyd edeyim. İnşallah keçər yerlə tanışmaq. Gəlin, evin hər tərəfinə dolaşmaq olur, qeyd elədim. Bax, elə bir arası var, şey görə bilərsiniz. Burada ayaq yoludur, hörmətli izləyicilər, ayaq yolu. Burada kombi yerləşdirilib. Kombidəki, hörmətli izləyicilər, imer qazdır. İmer qazı bilən bilir ki, necə kombidir, yəni əla bir kombidir. İnşallah keçər yerlə tanış olaq. İnşallah hörmətli izləyicilər, Allahın əmri ilə giri evlə tanış olmağa. Son havada da bayada çəkiş elədik, giri evə. Evə girən kimi hörmətli izləyicilər. Baba elə bir şüşəmək kimi ayaqqabı çıxarılmaq üçün yer ayrılır. Fikir verə bilərsiniz. Şişdi burada, qaydasında. Gəl zeynə. Bir də oradan duyam, geniş miqyasda götürür. Bax, otaq bölgüsü, girən kimi mətbəx. 4 dənə də iri otaq burada hörmətli izləyicilər. Gəl. Ev şəxsi tikilir, ümumiyyətlə qeyd edeyim. Qoşadaşla tikilir hər tərəfi, qoşadaşla mühafizəli. Burada fikir verə bilərsiniz hörmətli izləyicilər. Mənim ən çox xoşuma gələn bir şeydir. Pəncərə. Yenidən götürülür. Yəni, elif bir dənə buradan görünüş verir. Dənə. Qalıram mən, iyi yoxdur. Fikir verə bilərsiniz, zal kifayət qədər yeridir. Ölçüləri qaydasındadır. Deməli, oradan da götürdü dənə zalı. Yəni, ölçülər, uzay,
aboy emi seçir. Pol pol taxtadır. Deməli polun vaqızadır. Hər bir şey qaydasındadır. Kombi de bir an qeyd elədim. Panel radiatorlar görürsüz bir sağa atılıb, bir sola atılıb. Çünki pəncərə yerdən olduğuna görə. Yəni əla bir variant. Hörmətli izləyicilər. Vallahi yani bu qiymətə bu evi indi 2 dövrdə material qiymətindən başa gətirmək çətindir. Günün 8 sot torpaq, onu da nəzərə alın. Yolun yanıdır. İnşallah keçirik. Detsko tanımdan sonra, şoklarla tanış olur. Əla bir variantdır. Pəncərə öz həyətinə baxır. Qoşa daşla tikilib, hörmətli izləyicilər. Bura 12 kvadrat. 12 kvadratdır. Detsko 12 kvadrat yəni əladır. İndi bina evində bilənlər bilir, hörmətli. 12 kvadratı yataq otağı kimi istifadə edirlər. Burada uşaq otağı kimi. Bir dənə oradan giriş, bir dənə Ziya qardaş, keç ora, Ziya müəllim, keç ora. Bax burada görürsüz uşaqların yazması üçün stulu, masası, kitabları. Yəni vallı ev ümumiyyətlə səliqə, səhman, hər şey qaydasındadır. Bu aboylar Türkiyədir. Fikir verin. Aboylar Türkiyədir. Bir dənə aboyun belə arılanmasını da görməsiniz siz burada. Gəl inşallah sansörlə tanış olaq. Sansör qaydasında kafe metlax hamısı Türkiyə istehsalıdır. Qeyd edə bilərik. Hamısı qaydasında. Burada radiator da var. Radiatorunu da çək. Qaydasında. Deməli bir zal, bir uşaq otağı ilə tanış olduq. İnşallah keçirik. Yataq otağı ilə tanış olaq. Qarşımda gördüm bu. Əla bir variantdır hörmətli izləyicilər. Yəni baxa bilərsiniz də. Yəni hər bir şey qaydasındadır buranın. Ölçüləri, dizaynı zadı. Baxın da. Hörmətli izləyicilər. Bir şey qeyd edim. Yuxarıda, yəni padolokda, yəni emissiyası zadı hər bir şeyə qaydasında. Poldakı lak vurulub, lak vurulub. Buranın da ölçüsü... Yəni 20 kvadratdır yataq otağı. Yəni yataq otağının ölçülərinə görə vallahi normaldır. Aboyları qaydasında qeyd edə bilərik. Hər bir şeyə qaydasında. Səliqəli, səhmanlı. Bu tanış olduğumuz 3-cü otaq idi. Bir zal, bir uşaq otağı, bir yataq otağı. 2-ci otaqla da tanış oluruq. Baxın nə tanış olaq. Deməli bura da 5-in 4-dədir. 20 kvadratdır otaqda. Fikir verə bilərsiniz. Pəncərəsi öz həyətinə baxır. Bax, burada pəncərə öz həyətinə baxır. Baxın, əla bir variantdır. Hörmətli izləyicilər, bax, pəncərə 2 qatdır, hər tərəfi. Betonlu fundamenti, kəməri öz qaydasındadır. Şəxsi özünə tikibdir qardaş. Burada panel radiatorlarına baxın, hamısı qaydasındadır. Bir dənə qeyd edir, oradan da bir dənə götür otağı, yəni belə geniş miqyasda baxsınlar. Qaplar hamısı qaydasında, keyfiyyətli qaplardır, yəni hörmətli izləyicilər. Yer də ki, poldur. Poldur, laq qurulub üstündən. Yəni, burada evi alınıb üstünə xəz qoymağa ehtiyac yox. 8 sot torpaqdır, 120 kvadrat evdir, daha nə istəyirsiniz? İndi üçüncü otaqla tanış olduq. İnşallah keçirik növbəti bir otaqla tanış olmağa. Deməli, biz 4 dənə otaqla tanış olduq. Bir üzr istəyirəm, dedim, 3 otaq, 4 dənə otaqla tanış olduq. Bir zal, bir uşaq otağı, 2 dənə də iri 20 kvadratlıq otaq. İndi mətbəxlə tanış oluruz. Mətbəx də kifayət qədər gedirdik. Baxa bilərsiniz. Yəni, mətbəx mevlidadır, hər bir şey qaydasında. Səliqəsi, səhmanı, hər bir şey qaydasındadır, hörmətli izləyicilər. Vallahi, yəni evdə, bu evdə, yəni xərc qoyulmalı bir şey yoxdur da. Xərc qoyulmalı bir şey yoxdur. Al, gir, yaşar da. Fikir verə bilərsən, mətbəx mevlini götür geniş miqyasda. Əladır. Altıban işləmələr, altıban, lambirə baxa bilərsən, neçə işıqlar azadır, hər bir şey qaydasında. Aboydakı normal aboydur, baxala aboydur. Pəncərəsi öz həyətinə baxır, hörmətli izləyicilər. Bir də oradan tekciyə müəllim. Bax, hörmətli izləyicilər, deməli, bu ev, bu ev. 8 sotun içindədir, kupçası var, yolun qırağındadır. Valla, yəni bazar qiymətindən də aşağı verilir. İnşallah bəyənin, gəlin, razılaşma da olacaq.